Azərbaycan Ermənistanın vurduğu ziyanın qiymətləndirilməsi prosesinə başlayıb. Prezident İlham Əliyev SESCO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malikini qəbul edərkən deyib ki, yaxşı tanınmış beynəlxalq şirkətlərin köməyi ilə maddi, mədəni, mənəvi, ekoloji ziyan hər tərəfli qiymətləndiriləcək və bu da Azərbaycana təcavüzkar Ermənistan dövlətinin beynəlxalq məhkəmələrə vermək imkanı yaradacaq. Hər şey tamamilə məhv edilib. Bizim bu barədə məlumatımız var idi. Çünki işğal edilmiş ərazilərdə vəziyyətlə bağlı bizdə müəyyən görüntülər var idi. Lakin səmimi desəm, biz dağıntıların bu qədər geniş vüsət almasını heç təsəvvürümüzə belə gətirə bilməzdik. Bu onu nümayiş etdirir ki, torpaqlarımızı işğal altında saxlayan ölkə Azərbaycan mədəniyyətinin izini silmək istəyirdi. Azərbaycan xalqının irsini məhv etmək istəyirdi. Biz açıq-aydın başa düşürük ki, bu dağıntılar 1-ci Qarabağ müharibəsindən sonra edilib. Bu müharibə zamanı edilməyib, çünki müharibə zamanı bu cür dağıntılar etmək mümkün deyil. Bu, Azərbaycan xalqına məxsus hər şeyi məhv etmək və gələcəkdə azərbaycanlıların geri qayıtmasına imkan verməmək üçün işğaldan sonra edilib. Allow any time in the future Azərbaycanis to go back. Dövlət başçısı bildirib ki, dağıdılmış ərazilərin yenidən bərpası üçün artıq işlərə başlanılıb. 44 days of war changed the situation in the region. 44 günlük müharibə regionda vəziyyəti dəyişdi. Dediyim kimi, müharibə bitib, biz növbəti səhifəyə keçməliyik. Biz ağrını, yaraları heç vaxt unutmayacağıq. Yaralar heç vaxt sağalmayacaqdı. Biz qəhrəmanlarımızı heç vaxt unutmayacağıq. Lakin eyni zamanda biz gələcəyə baxmalıyıq və əraziləri tam viran qalmış ərazini yenidən qurmalıyıq. Və biz bunu edəcəyik. Artıq bu işlərə başlanılıb. İnfrastruktur layihələri, şəhər planlaması və yenidən qurmanın bir çox digər mühüm elementləri artıq icra olunmaqdadır. Bu il biz bu işlər üçün əsaslı vəsait ayırmışıq. In the process of implementation this year we've allocated substantial funds for that. Ermənistanın törətdiyi əməlləri bəşəriyyət əleyhinə cinayət adlandıran SESCO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malik azad edilmiş ərazilərə səfəri zamanı əvvəllər heç vaxt görmədiyi bir faciənin dağıntının şahidi olduğunu deyib. Bildirib ki, Azərbaycanın qələbəsi SESCO-nun qələbəsinin bir parçasıdır. Daha sonra baş direktor qələbə münasibəti ilə Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim edib. Thank you very much. Çox sağ olun. Bizim qələbənin rəmzi dəmir yumruq idi. Artıq bizdə qılınc var. Təşəkkür edirəm. So now we have a sword.